Hadisə Şəkinin Mirzə Fətəli Axundov prospektində qeydə alınıb. Belə ki, hadisə zamanı Şəki sakini 25 yaşlı İsmailov Ramin İsmailoğlu idarə etdiyi 10US037 dövlət nömrə nişanlı VAZ-2107 markalı avtomobillə adı çəkilən prospektlə hərəkətdə olarkən idarə etməni itirərək avtomobili yol kənarındakı Süleymanov Süleymana məxsus evin divarına çırpıb. Hadisə zamanı sürücü və onun sərnişini Kərimov İkram İlqaroğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alan şəxslər dərhal Şəki Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumat əsasən sürücünün vəziyyəti ağır hesab edilir. Qəza nəticəsində ev sahibinə də ciddi ziyan dəyib. Belə ki, hadisə zamanı Süleymanov Süleyman evdə oturarkən divar onun üzərini uçub. Xoşbəxtlikdən o heç bir xəsarət almayıb. Oturmuşdum, televizora baxırdım. Cumbultu gəldi. Cumbultudan gördüm də bağırışı və üstümə töküldü. Durub qaçdım çölə. Yürücəyə çölə baxdım, gördüm əndə maşın girdi. Bəs olan. Hadisə nəticəsində avtomobil yararsız vəziyyətə düşüb. Qəzanın dəqiq olaraq hansı səbəblərdən baş verdiyi isə bilinmir. Faktla əlaqədar Şəki şəhər rayon polis şöbəsində araşdırma aparılır. Hadisənin dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. İlqar Əşəroğlu, Orxan Əmizadə, Elmar Mustafayev, Kanlis Xəbər.